Salam. Bu dərsimizdə hissəsinə görə ədədin tapılması haqqında məlumat verəcəyik. Belə bir misala baxaq. Düzbucaqlının 3/2 hissəsi sarı rənglə rənglənmişdi və düzbucaqlının rənglənmiş hissəsinin uzunluğu 12 santimetrdir. Maraqlıdır, bəs düzbucaqlının ümumi uzunluğu nə qədərdir? Məlum olur ki, düzbucaqlının ümumi uzunluğu 3/2 hissəsi 12 santimetr olan ədəddir. Başqa sözlə, düzbucaqlı 3 bərabər hissəyə bölünüb və alınan hissələrdən ikisi rənglənib. Deməli, 2 bərabər hissənin cəmi 12 santimetrdir. Başqa sözlə, hər hissənin uzunluğu 6 santimetrdir. 12 böl 2 = 6. Düzbucaqlının ümumi uzunluğunu müəyyənləşdirmək üçün bir hissənin uzunluğunu hissələrin sayına vurmaq lazımdır. Üz bucaqlının ümumi uzunluğu 18 sm-dir. 6 * 3 = 18. Müşahidə edirik ki, 3-dəki hissəsi 12 olan ədədi müəyyənləşdirmək üçün 12 ədədi 2-yə bölünüb 3-ə vuruldu. Başqa sözlə 12 ədədi 2/3-ə vuruldu. 2/3 ədədi isə verilən 3/2 ədədinin tərsi olan ədəddir. Deməli 3-dəki hissəsi 12 olan ədədi müəyyənləşdirmək üçün 12 ədədini verilən 3-dəki ədədə bölmək lazımdır. Beləliklə, hissəsinə görə ədədi müəyyənləşdirmək üçün ədədi hissə göstərən ədədə bölmək lazımdır. N-də m hissəsi a olan ədəd hansı ədəddir? a/n-də m = a*m/n = m/d A.N. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənədək.